Donald Trump administrasiyası Amerika Birleşmiş Ştatlarında prezident seçkilərində medianın təxminlərinə görə qalib gələn demokrat Joe Bidenin xarici ölkələrin liderlərinin ona ünvanladığı mesajları verməkdən imtina edir. Bu barədə CNN televiziya şirkəti məlumat verib. Bildirilir ki, ənənəvi olaraq Amerika Birləşmiş Ştatları Dövlət Departamenti seçilmiş prezidentlə xarici liderlər arasında əlaqə qurur. Son günlərdə bir çox xarici dövlət rəhbərləri Bidenə mesajlar göndəriblər. Lakin Amerika Birləşmiş Ştatlarının hazırki prezidenti Donald Trumpın seçkilərdə məğlub olduğunu etiraf etməməsi və administrasiyası ilə Bidenin qərargahı arasındakı mümkün təmasları kəsməsi səbəbindən bu məktublar Bidenə çatmayıb. Qeyd olunur ki, Dövlət Departamentində artıq bir neçə mesaj toplanıb.